Salam, mən Paşayev Nur Məhəmməd. 23 yaşım var və özüm kimya müəllimi ixtisasında işləyirəm. Və anadan gəlmə olaraq gözümdə yüksək dərəcəli hipermetrofiya var idi və mən əziyyət çəkirdim və artıq 19 il idi ki, açıq taxırdım, eynəkdən istifadə edirdim. Amma Gülşən doktora müraciət elədim və dünənlərim Alzheimer lazer əməliyyatına oldum və artıq bu günlərim görməm tam düzəlib. Belə Gülşən doktoru hər kəsə tövsiyə edirəm.